Neftçi dərdi. Görəsən nə vaxt düzələcək? Dünən Neftçi öz meydanında İmişliyə 2-3 hesabı ilə uduzdu. Hərçənd ki, ikinci hissədə yaratdığı qol momentlərin heç olmasa yarısını vura bilsəydilər Neftçi futbolçuları, indi böyük hesablı qələbəni qeyd edirdilər. Ancaq rəqibin qapıçısı Andrey Sinenko və müdafiə çox gözəl oynadı. Demək olar ki, Neftçinin futbolçularının bütün arzularının üstündən xətt çəkdilər. Halal olsun Jorge Kaşkiliyə, çox yaxşı komanda yaradıb və bir daha sübut etdi ki, futbolu adlar oynamır. Futbolu xarakterli futbolçular oynayır və baş məşqçinin güclü taktikası. Kaşkili oyundan sonra da qeyd elədi ki, biz fantastik oyun göstərdik, biz xarakter göstərdik və biz Neftçidən güclü idik. Neftçi, sən bu sözləri eşitməyə necə fikir verirsən? Qəbul eləyirsənmi? İmişli kimi komanda gəlib sənin meydanında sənin üzərində qələbə qazansın. Axı sənin seçdiyin futbolçular o qədər zəif deyil. Güclü oyuncuların var, bacarıqlı oyuncuların var. Ancaq qələbə qazana bilmirsən. Qabağa gedə bilmirsən. İndi də hal-hazırda 8-ci yerdəsən. Sözüm yoxdur.